Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Yevlax rayonunda bir ailənin 3 üzvü bıçaqlanıb. Sfera.az xəbər verir ki, rayon sakini Səbuhu Həsənov, həyat yoldaşı Nazənin Həsənova, onun anası Vüsalə Bağırova və qaynanasının qardaşı Ümid Bağırovu bıçaqlayıb. Onlar xəstəxanaya yerləşdirilib. Ümid Bağırovun vəziyyəti ağır, digərlərinin durumu orta ağır qiymətləndirilir. Dinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, cinayət əməlini törətməkdə şübhəli bilinən Səbuhu Həsənov polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Yevlax rayon polis şöbəsində araşdırma aparılır.